Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyəli məşhur aktrisa Sevil Üstəkin vəfat edib. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Yeşilcam ulduzlarından olan mərhum aktrisa Şaban oğlu Şaban, Kapçılar Kralı və bir çox məşhur film və seriallarda çəkilib. O, həmçinin bir çox teatrlarla əməkdaşlıq edib. Qeyd edək ki, Sevil Üstəkinin 79 yaşı var idi. Allah rəhmət eləsin.